Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Gələn ilin ilk aylarından minimum əmək haqqı və pensiya məbləğlərinə dəyişiklik ediləcəyi proqnozlaşdırılır. Baku Vez xəbər verir ki, bunu Xəzər TV-yə açıqlamasında iqtisadçı ekspert Rəşad Həsənov bildirib. Onun sözlərinə görə müavinət və təqaüdlərin artırılacağına dair sosial paketin açıqlanması ehtimalı da yüksəkdir. Gözlənilir ki, 2024-cü ilin əvvəlindən bu göstəriciyə dəyişiklik ediləcək. Minimum əmək haqqı təxminən 10% 400 manata qədər artırıla bilər. Millət vəkili Vüqar Bayramov da bildirib ki, 2024-cü ilin yanvarında pensiyalar və əmək haqqılarında artımlar olacaq.